İsmayıllı rayonunda 27 sentyabr Anım Günü münasibəti ilə ölkəmizin ərazi bütövlüyü uğrunda canlarından keçmiş şəhidlərimizin əziz xatirəsinə həsr edilmiş tədbir keçirilib. İsmayıllı rayon İcra Hakimiyyətinin təşkilatçılığı ilə keçirilən mərasimdə rayon rəhbəri Nahid Bağırov, hüquq mühafizə orqanları, şəhid ailələri, qazilər, idarə, müəssisə, təşkilat və ictimaiyyətin nümayəndələri iştirak edib. Ziyarət zamanı abidə önünə əklil, şəhid məzarları önünə gül qoyulub, din xadimləri tərəfindən ölkəmizin ərazi bütövlüyü uğrunda canlarından keçmiş şəhid olanların ruhuna dualar oxunub. Ziyarətdən sonra şəhidlərin xatirəsinə həsr olunmuş ağac əkmə aksiyası keçirilib. Sentyabrın 27-sində Anım Günü ilə əlaqədar saat 12:00-da rayon ərazisində şəhidlərin əziz xatirəsi bir dəqiqəlik sükutla yad edilib, səs siqnalları verilib. Şəhidlər ölməz, vətən var olsun, Allah bütün şəhidlərimizə rəhmət eləsin. Bu gün bizim üçün çox ağır gün olsa da qürur verici gündür. Şəhidlərimizi çox məmnuniyyətlə anırıq. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Yaxınlarına səbr versin, onların ruhları şad olsun. Bu gün vətən üçün canlarını qoyan oğullarımızı hər birimizin borcudur. Onları fəxrlə anaq, yad edək. Elvin Qudratov, Rafiq Həsənov, Elçin Məlikov, Bugün informasiya proqramı üçün.